Aprelin 26-sında isə Mərkəzi Komitənin büro cilasında Naxçıvan İstiqadına internet məktəbinin fəaliyyətinin yaxşılaşdırılması tədbirləri müzakirə olunur. Heydər Əliyev iclasda deyir, biz bu məktəbi onun əhəmiyyətini başa düşdüyümüz üçün yaratdıq. Ötən dövr sübut etdi ki, biz düz eləmişik. Düzdür, Müdafiə Nazirliyinə və İttifaq Nazirliklərinə tapşırılmışdı ki, yoxlasınlar. Çünki biz öz fəaliyyətlə məşğul olmuşduq. Lakin bu öz fəaliyyət gənclərimizin hərbi məktəblərə hazırlanması tələblərinə tamamilə uyğundur. Biz bu məktəb üçün heç nədə xəsislik etməməliyik. Məktəbə dəvət olunan hərbi rəhbərlərə yüksək maaş vermək, onları maraqlandırmaq lazımdır. Heç bir status lazım deyil. Bu, Suvorov tipli məktəbdir. Amma Suvorov məktəbi deyil. Suvorov hərbi məktəbi Moskvada 1943-cü ildə Stalinin göstərişi ilə yaradılmışdı, əziz tamaşaçı. Həm orta təhsil verirdi, həm də ali hərbi məktəblərə kadr hazırlayırdı. Heydər Əliyev məhz belə bir məktəb yaratmaq istəyirdi və bunu gizlətmirdi. Onda hələ nə Qarabağ müharibəsi var idi, nə də Şuşanı azad etmək zərurəti.